Türkiyə və Azərbaycan vətəndaşları aprelin 1-dən etibarən yeni şəxsiyyət vəsiqəsi ilə qarşılıqlı səyahət edə biləcək. Oxu24.com xəbər verir ki, bu barədə TRT Haber hüquq mühafizə orqanlarına istinadən məlumat yayıb. Açıqlamaya görə vizasız qalmaq müddəti 30 gündən 90 günə artırılıb. Qeyd edək ki, bir neçə gün əvvəl Xarici İşlər Naziri Mövlüd Çavuşoğlu İki ölkə arasında şəxsiyyət vəsiqəsi ilə səyahət etməyin mümkün olacağını açıqlamışdı.